niyə axı mənim videomu göndərib mənə? Bu nə deməkdir axı? Axı mən neyəcəm, ay Allah? Heç sənin yerində olmaq istəməzdim. Ol, bağla. Ölçün! Ölçün! Kimdir Zeynolan? Teatrda Ramiz söhbəti olandan aklıma gezici şeyler gelir. Senin gözünde ben bədbəxt kadınam, hə? Elə bilirsən mənim üçün her şeyi qurtarıb. Baş sponsor Baku Electronics. Xüsusi sponsor Saro Çayları təqdim edir. Ata Ocağı 26 sentyabr saat 21:55-də Xəzərdə.